bu sahədə məqsədim bir park salmaqdır. Və bu parka deyək, bütün əziyyəti çəkib, qulluq eləyib, ərsə gətirməyəmə baxmayaraq bu parka heç bir hüququm olmayacaqdır. Və belə iş görmək istəyənlər bilməlidirlər ki, bunlar bu işdən nə siyasi, nə ictimai, nə komersiya maraqları üçün istifadə edə bilməzlər. Bu ancaq Bakıya bir gözəllik gətirmək, ölkəyə gözəllik gətirmək üçün görünən bir işdir. Müraciət edərdim ki, hamı bu işi görsün. Bu işi Bakıda da eləmək olar, rayonlarda da eləmək olar. Toylar eləyib dəbdəbəli 100 minlik maşın bağışlayırlar, evlər bağışlayırlar. Yubileylər keçirirlər 100 min manatlarla xərc çəkirlər. Dəfn mərasimi keçirlər, eyni xərcləri çəkirlər. Hesab edirəm ki, həm Allaha, həm bəndiyə daha xoş o iş olar ki, biz bütün o mərasimlər üçün park salaq. Bu ola bilər 10 ağaçlıq ola bilər, 20 ağaçlıq ola bilər, 1000 ağaçlıq ola bilər. Kimin imkanından asılıdır. Mən əminəm ki, Azərbaycan vətəndaşları mənim bu təşəbbüsümü dəstəkləyəcək və gələcəkdə biz bu işlə məşğul olacağıq.